Şehzade Esma. Ben bugün size şehit şefaatlerinden biri olan Asif Ağayev hakkında malumat vereceğim. Asif Ağayev 24 Noyabr 1993 ilde Qax rayonunda anadan olub. O 2009 ilde Cəmşid Naxçıvanski adına hərbi liseyə daxil olmuşdur. 2012 ilde buranı bitirmişdir. 2012-2016 illərdə Əliyev adına Ali Hərbi Akademiyasında ali təhsil almışdır. O, 2012 ildə Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbə daxil olmuşdur. 2016 ildə məktəbi bitirib Azərbaycan Silahlı Qüvvələrinin xüsusi təyinatlı qüvvələrində leytenant rütbəsi alaraq xidmət etməyə başlamışdır. Asif Ağayev 2020 il sentyabr 27-də Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi və Azərbaycanın ərazi bütövlüyünün təmin olunması üçün başlanan vətən müharibəsi zamanı Füzuli rayonunun Şuşa şəhərinə qədər döyüş yolu keçmişdir. Şuşa şəhərinin işğaldan azad edilməsi şücaət göstərmiş hərbçilərimizdən biri olmuşdur. Asif Ağayev 17 dekabr 2020 ildə Xocavənd rayonu istiqamətində mina düşərək şəhid olmuşdur. Allah şükürlər olsun. Bismillahirrahmanirrahim. Şuşa məscidi. Bismillahirrahmanirrahim. Allah ekber. Şuşa məscidi içində Allah ekber. Aşağı Ağayev, Şuşanı alan oğlanlara heşt olsun. Halal olsun sizə. Şəxsi igidliyi və şücaəti nümayiş etdirdiyinə görə Azərbaycan Prezidenti İlham Əliyevin 24 dekabr 2020 il tarixli sərəncamına əsasən Asif Ağayev ölümündən sonra Cəbrayılın azad olunmasına görə medallar təltif edildi. Azərbaycan Şurayının işğaldan azad edilməsi uğrunda aparılan döyüş əməliyyatlarına qatılaraq şəxsi igidliyi və şücaəti nümayiş etdirdiyinə görə Azərbaycan Prezident İlham Əliyevin 29 dekabr 2020 il tarixli sərəncamına əsasən Asif Ağayev ölümündən sonra Şuşanın azad olunmasına görə medallar təltif edildi. Xüsusi təyinatlı qüvvələrin baş leytenantı Asif Ağayev minaya düşərək şəhid olub. Qafqaz infonun verdiyi məlumata görə Asif Ağayev ötən gün Xocavənd rayonunda mina partlaması nəticəsində həyatını itirib. Qeyd edək ki, Asif Ağayev Şuşanı fəth edən zabitlərimizdən biridir. O dekabrın 10-da Bakıda keçirilən hərbi paradda da iştirak etmişdi. Şəhadətin uca olsun əziz qardaş. Allah rəhmət eləsin. Yaşasın spetsnaz. Yaşasın Azərbaycan ordusu. Yaşasın Azərbaycanlılar. Bu gözəl gün hamımıza qismət olsun. Allah bizə bu günləri göstərdi. Müharibə bitdi. Mən əskər gedirəm. Borcumdur mənim. Əskərlik uğurlu yolumdur mənim. Gedirəm sağ salamat qayıdım gəlin. Ayrılıq olmasın, zülm olmasın, tək vətən sağ olsun, anam sağ olsun. Allahım qorusun hər bir əskəri, bitirib xidmətin, dönsünlər geri. Sevinsin analar, gülsün üzləri, ruhları şad olsun, neçə şəhidi. Qolları qırılsın, namət düşməni. Xalqımın gözləri yolda qalmasın, ayrılıq olmasın, zülüm olmasın, vətən sağ olsun, anam sağ olsun. Anam atam, yaxşıyam, narahat olmayın, vətən torpaqlarındayam. Hər şey əladır, qəşəndir, Füzuli, Cəbrayıl, Hadrut, hamısını görmüşəm.
Sağam çox şükür, sizi də çox istəyirəm. Möhkəm olun, hər şey aladır.